Mən Nahid Bədəlanlı, bu şeirimi Yaməddin Ağdamlı qardaşımızın adından Şəhid Habil qardaşımızın əziz xatirəsinə həsr edirəm. Novruzlu kəndi var Ağdam elində. İgidlər diyarı, igidlər eli. Adı məşhur olub elin dilində, bu kəndə igidlər qoyub təməli. Birini tanıdım yenə sizlərə, Habili tanımaq şərəfdir məncə. Yaşdır həsrətindən dolan gözlərə, hamı dəyər verib belə bir gəncə. Şərəbanı ana, atası nağı, beş uşaq döyüdüb çəkib əziyyət. Hər biri çox sevib Habil qoçağı, ona igidliyi edib nəsihət. Üç qardaş olublar, iki də bacı. Bacı qardaşlıqda olub mehriban, Habilsiz onların yoxdur əlacı. Çətindir həsrətin, acısı yaman. Bir qardaşı Cabir, biri Mübariz. Darıxır hər zaman qardaşa qardaş, həm doğmadır qardaş, həm də ki əziz. Adı çəkilərkən dolur gözdə yaş. Ömrünü dəyərli yaşadı Habil, sevdiyinə sadiq, əhdinə sadiq. Onu tanıyanlar deyir elə bil, nə Məcnun, nə Fərhad, odur tək aşiq. Rəfiqə xanımı sevirdi yaman, o xanım olmuşdu onun sevdiyi. Ailə quracaqdı bu iki cavan, yarı da aşiqin dəyər verdiyi. Çox arzular var ürəklərində, toy olsun, çalınsın toyda vağzalı. Xoş gələcək vardı diləklərində, yaşaya bilmədi onlar bu halı. Azğın ermənilər susuyub qana, zəbd eləyirdilər torpağımızı. Onlar hücum çəkib Azərbaycana, yasa çevirdilər xoş çağımızı. Onlar edirdilər kəndləri talan, yaşlını, cavanı, uşağı qırıb. Deyirlər azdırır insanı şeytan, şeytanı bəlkə də bunlar azdırır. 91-ci il, qeyrətli Habil qoşulub orduya gedir döyüşə. Tanınıb hər yanı hörmətli Habil, ölümlə hazırmış hər an görüşə. Döyüşür, vuruşur vətən naminə, İstəyi bir olub, qıra düşməni. Cəsarətlə coşur vətən naminə, belə bir gidə neylər erməni. 92-ci il, dekabr ayı. Dekabrın dördü bir qış səhəri, çoxalıbdı yenə düşmənin sayı. O narahat deyil bundan ötəri. Pirəbulaq tərəf, mərzili kəndi, sonuncu döyüşü olub Habilin. Kəndin çay qırağı, dərəsi, bəndi, igidlər görübdü öz son mənzilin. Şəhid olub öncə Kamillə qurban, bu uca zirvəyə qovuşdu pənah. Yaralandı Habil, hər tərəfi qan, halına çoxları çəkib düşsə, ah. Gürov götürüldü düşmən tərəfdən, yenə əyilmədi, yenə sınmadı. Çünki dönməmişdi Habil ədəfdən, canını vətəndən şirin sanmadı. Amma dörd gün sonra bir acı xəbər eşidəni üzdü, duyanı üzdü. Mərmiyə tuş gəlib yenə dörd nəfər, öyrənib dedilər, dəqiqdir, düzdür. Rəfiqə xanımdı dördündən biri, qəlpə yarasından tapşırıb canın. Ölüb, yoxdur səbəb qalmağa diri, sevdiyi gürovdur sevən insanın. Düşmən sevdiyinə verib işgəncə, ölüm qonaq olub Habilə artıq. Şəhadət yaraşıb bu igid gəncə, çünki çətin olub vaxtsız ayrılıb. Qələbə günündə, 9 may günü, Habilin nəşini aldılar geri.
bu cavan görmədi toyu, düyünü. Novruzlu kəndində var məzar yeri. Deyirik ruhuna rəhmət abinin. Sevilir bu igid, seviləcəkdir. Adın əzbər bilə millət abinin. Məşhərə dək şəhid seviləcəkdir. Nahid, yaza yaza yaşat abili. Əbədi yaşayar cənnətə sakin. Əzab içrə keçdi ömrün son ili. Rəbbimiz ruhunu şad edə. Amin. Rəbbimiz ruhunu şad edə. Amin. Allah rəhmət eləsin.